Çeqanə kamanla çalınan dörd simli çalğı alətidir. 19-cu əsrin sonlarına kimi Azərbaycan ərazisində mövcud olmuşdu. 19-cu əsrin birinci yarısında Azərbaycanda olmuş rəssam Grigori Gagarin Şamaxı rəqqasələri tablosunda Çeqanənin təsvirini vermişdi. Qətran Təbrizinin, İmadəddin Nəsiminin, Seyid Əzim Şirvaninin və bir çox klassiklərin əsərlərində bu alət haqqında məlumat vardı. Bu alət 2000-ci ildə Şotlandiyanın Edinburg şəhərində kamanla ifa edilən simli musiqi alətlərinin tarixinə həsr olunmuş simpoziumda iştirakçıların marağına səbəb olmuşdu. Alət armud şəkilli çanaqdan, qol və kəllədən ibarətdir. Çeqanənin uzun soft çanağı 9 hissədən ibarət olub. Yığma üsulu ilə qoz, səndəl və ya fıstıq ağacından hazırlanır. Dayaq rolunu oynayan uzun dəmir şiş çanağın alt hissəsindən keçərək qol ilə çanağı birləşdirir. Çanağın üzü 5 mm, qalınlığı isə şam ağacından hazırlanmış taxta üzüklə örtülür və onun üzərində səs rezonatorları üçün oyuqlar açılır. İfaçı şişi yerə dayayaraq aləti şaquli vəziyyətdə saxlayır və sağ əlində tutduğu kamanla səsləndirir. Alətin ümumi uzunluğu 820 mm, çanağının uzunluğu 420 mm, eni 220 mm, hündürlüyü 140 mm'dir. Diapozonu böyük oktavanın fa diyez səsindən ikinci oktavanın fa diyez səsinə kimidir. Ansambl və orkestrdə eləcə də solo aləti kimi istifadə edilə bilər. Thank you.